O sizi həmişə görür. Siz onu görə bilmirsiniz. Onun sizin üzərinizə saçdığı parlaq işıq gözlərinizi qamaşdırır. O sizin yaxşı və pis əməllərinizi izləyir və qeyd edir. Buna görə də siz onun sizi hər an izlədiyini yadda saxlamalısınız və həmişə yaxşı əməllər etməyə çalışmalısınız. Bildiniz kimdən danışıram? Düzdür. 19-cu əsrdə Jeremy Bentham'ın ortaya attığı inqilabi konsept olan panoptikanın düz ortasında oturan nəzarətçidən. Panoptikan ilkin olaraq həbsxana layihəsi olaraq düşünülmüşdü. Konsept ondan ibarət idi ki, nəzarət altında olanlar dairəvi binada saxlanılır, ortaya isə hər tərəfə parlaq işıq saçan qüllə yerləşdirilir. İçində də əlbəttə ki, nəzarətçi. Ağıllı fikirdir, yox? Qüllədən hamını görmək mümkündür, amma məhbuslar qüllədəkiləri görmədiyi üçün həmişə izləndiklərini hesab etmək məcburiyyətindədirlər. Heç nə tanış gəlmir. Baxmayaraq ki, hələ ki işlək bir panoptikan həbsxana tikilməyib, onun əsasında duran mərkəzi nəzarət ideyası müxtəlif formalar alaraq tətbiq olunmağa hələ də davam edir. Məsələn, 2014-cü ildə Çin hökuməti rəsmi olaraq sosial qiymətləndirmə sistemini tətbiq etməyə başladı. Bu sistemə görə hər bir vətəndaş cəmiyyətə verdiyi töhfələrə əsasən qiymətləndirilir. Başqa sözlə, hakimiyyətin yaxşı hesab etdiyi şeylərə görə vətəndaş bal qazanır, pis hesab etdiyi şeylərə görə isə bal itirir. Məsələn, supermarketin kameraları sizi çoxlu spirtli içki və ya prezervativ alan yerdə qeydə alsa, bu mənfi baldır. Pampers alan yerdə sizi kimsə görsə, bu sizin ailəvi həyat tərzi yaşadığınızın göstəricisidir. Bu da müsbət baldır. Qızlar isə baldır. İyrənç səslənir, ə? Belə görünür ki, hamıya yox. Bəzi insanlar bu vəziyyətə çox sevinir. Nə də olsa şərəf ordenləri də var, həbsxanalar da var və biz cəmiyyət olaraq onsuz da yaxşı əməlləri mükafatlandırır, pis əməlləri isə cəzalandırırıq, elə deyil? Hakimiyyətin bunu təmin etmək üçün texnologiyanın ən son nailiyyətlərindən istifadə etməyində və hamının yaxşı insan olmağına mümkün qədər çox nəzarət etməyində nə ziyan ola bilər ki? Heç bir. Qətiyyən heç bir. Sıfır. Sıfır ədəd ziyan. Amma onu da yaddan çıxarmamalıyıq ki, bu halda yaxşını və pisi əksər hallarda elə hakimiyyət müəyyən edir. Hakimiyyətini də özünüz bilirsiniz, yaxşısı da var, pisi də. Və heç kim əsir deyil ki, bu utopik yaxşı cəmiyyətdə yaşamaq ümidi ilə kiməsə bu qədər güvənməyin hesabını biz öz məxfiliyimizlə ödəyirik. İlk baxışda qiymət elə də yüksək görsənməyə bilər, amma əslində informasiya texnologiyaları və sosial media dövründə ən dəyərli valyuta halına gələn məlumatı kiminsə əlində təslim etmək, sözün əsl mənasında iplərimizi kiminsə əlində vermək deməkdir. Sizin haqqınızdakı məlumat axışına və məlumatın özünə nəzarət edən hər bir kəs sizin reallığınızı istədiyi kimi dizayn edə bilər. Necə ki, nişanlı ev qızının reallığını onun nişanlısı, atası və qardaşı idarə edir. Necə ki, çinlilərin reallığını artıq Komunist Partiyası qurur. Necə ki, sizin reallığınızı Facebook, Instagram, Google və Spotify dizayn edir. Göründüyü kimi məsələnin hər zamanki kimi iki ucu var. Bir tərəfdə məlumat qarşılığında texnoloji inkişaf, komfort və sürət əldə etmək. Digər tərəfdə isə bu məlumatın bizə qarşı istifadə olunma və cəmiyyətin ən vacib sütunlarının sarsıtma riski. Hər halda elə görsənir ki, məlumatın miqdarı və yayılma sürəti azalana oxşamır. Və deməli, biz artıq bu sualın bir mənalı cavabının olmadığını dərk edib, məsələni daha dərindən ələ almalıyıq. Başqa yolumuz da yoxdur. Məsələn, Leonardo da Vinci məxfiliyini qoruya bilmək üçün öz gizli yazı sistemini ixtira eləmişdi. Bəs biz nə edək? Bəlkə mağara dövrünə qayıdaq. Nə də olsa o vaxtlar məxfili istəyi nəinki nadir hadisə idi, hətta ünsiyyətdən çəkinmək və təklik bir mənada intihara bərabər idi. Çünki mamontlara, soyuğa və eksistensial dəhşətə qarşı başqaları ilə birgə mübarizə aparmaq daha asandır. Amma məncə gəlin yolumuzu gedək. Mağaradan zaddan əl çəkək və oturub yaxşı fikirləşək. Görək belə getsə qabaqda bizi nə gözləyir? Görəsən 1983-cü ilin dekabrın 31-ini artıq keçmişik, yoxsa hələ ümid var? Məncə ümid həmişə var. Hələli isə başınızı yormayın. Gedin, yiyin, için, həmrəyli eləyin və ən əsası özünüzü yaxşı aparın. Yoxsa yeni il gecəsi Şaxta baba gələr
və cibimizə hədiyyə atar.